Keçmiş Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevin səhhətində yaranan problemə görə xaricə getmək istəyərkən Heydər Əliyev adına Beynəlxalq Hava Limanından geri qaytarılması barədə məlumatlar yayılıb. Xəbər zamanı xəbər verir ki, bu informasiyanın doğru olub olmadığını dəqiqləşdirmək üçün Moderna sabiq nazirin özü ilə əlaqə saxlayıb. O haqqında yayılan xəbəri yalanlayıb. Mənim bu hadisədən xəbərim yoxdur. Sonuncu dəfə hava limanında keçən ilin fevral ayında olmuşam. Həmin vaxt səfərimi yerinə yetirib Azərbaycana qayıtmışam. Bu il ümumiyyətlə hava limanına daxil olmamışam. Xatırladaq ki, Əbülfəz Qarayev 21 may 2020-ci il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə Mədəniyyət Naziri vəzifəsindən azad edilib. Bundan xeyli əvvəl mayın 8-də Dövlət Təhlükəsizliyi Xidməti Mədəniyyət Nazirliyində əməliyyat keçirmişdi.